Salam, mənim adım Elsinara. Mənim 50 yaşım var. Mən onlayn biznes prəyektinin e, rəhbəriyəm. Yəni kil bundan qabaq bu biznesə başlamışam və çox təsadüfə halda bu biznesə gəlmişəm. Çox təsadüfə halda. Yəni çoxlarının e, indi internetdə görüb inanmadığı elanlar və s. Mən o elanı başqa ölkənin saytlarında görərək o elana inandım və biləndə ki, bu biznes dünyanın hər yerində mükəmməl şəkildə işləyir və bu biznesdə uğur qazanan insanlar var və bu biznesin e, böyük imkanları var və ondan başladım və hal-hazırda mənimlə birlikdə, yəni bu ikilərsində çox xanım var ki, e, həyatlarını, imkanlarını dəyişiblər. Bu e, imkanlar haqqında yenə istəyirəm deyim. Bizim biznesimiz haqqında yəni insanlar e, məlumatları yoxdur və çox vaxtı bəzi insanlar heç bilmədən e, hər hansı bir fikir irəli sürürlər. Mən istəyirəm ki, bu fikirlərə, e, yəni insanların sürdüyü fikirlərə qarşı mən faktlar e, açıqlayım. Deməli bizim biznesimiz nədən ibarətdir və nə imkanlar var? Burda insan nə əldə edə bilər və əgər ə, insan çalışacaqsa, işləyəcəksə nələri qazanacaq və bu nələri qazanmaq üçün nə öyrənmək lazımdır? Birincisi bu biznes ə, 52 ildir dünya bazarında fəaliyyət göstərir ə, bu şirkət və 62 ölkədədir. Bu tamamilə legaldır, şəffafdır, şirkətdir və bu şirkət Azərbaycanda 21 ildir var. E, Əyyən səbəblərdən, yəni hər bir insanın şəxsən mənim xəbərim yox idi ki, burada belə imkanlar var. Amma bu imkanları dinlədikdən sonra və bildikdən sonra ki, bu qədər möhtəşəm imkanlar var, yəni təbii ki, mən bundan e, əl çəkə bilmədim və mən buna həvəslə başladım və şükürlər olsun ki, də başlamışam. Burada nələr var? Burada hər 3 həftədən bir artan gəlir var ki, yəni bu müəyyən e, vaxtdan sonra orta avropanın gəl gəlirindən belə çox e, gəlirlərdi. E, daha e, irəli getdikcə yuxarı təbii ki avropanın gəlirinə çatacaq bir gəlirlərdi. Burada e, dollarla mükafatlar var ki, hər e, rütbəyə görə verilir. Bu 1000 dollardan başlayır və 1500, 2000, 3000, 4000, 6000 və ondan sonra nə demirəm, yəni burada həqiqətən e, başarı pilləkənimiz, bizim marketinq planımız çox böyükdür və orda istədiyin qədər sən irəli gedib istədiyin məbləğlərdə həm e, mükafatlar qazana bilərsən, həmsə e, e, pullar qazana bilərsən. Bundan başqa nə var bu bizim biznesimizdə? Burdan başqa burada səyahətlər var. Bu səyahətlər nədan ibarətdir? E, dünya, e, dünya müxtəlif ölkələrində konfranslar keçirilir. Şirkət və bu konfranslar Ən aşağı lütübədə olan menecer konfransından utmuş başlayır ta ki yəni menecer konfransı, qızıl konfrans, brilliant konfrans, açıq konfrans və bu şəkildə bizim konfranslarımız dünya müxtəlif hərəkətində dediyim kimi olur və mən özüm şəxsən və komandamın üzvlərinə bir neçəsi ilə yayda, mayda Antalyada idik, e, menecerlər konfransında 5 günlük və e, sentyabrın 15-də də, də İspaniyada idik. Orda da e, yenə qrup konfransı idi, 8 gün idi və tamamilə pulsuz. Yəni bütün bu səyahət, samalot, e, hər bir şey şirkət hesabına olur. Yəni biz bundan cibimizdən pul xəstəmdik. Və başqa nə var? Ən önəmli bir şey var ki, insanlar yəni müəyyən müddət işlədiklər ki, pensiyaya çıxdılar. Yəni e, adətən 40 il işləməlisən ki, pensiyaya çıxasansan. Burda isə bir neçə il düzgün şəkildə biznesinizi qurursunuzsa, bu biznes sizin e, yəni passiv gəlirə çıxardır. Yəni demək olar ki, siz heç pensiya alırsınız və siz işləmədən belə bu pulları qazana bilərsiniz. Eee bundan başqa nə var? Bundan başqa e, yəni siz bunu miras olaraq evladlarınıza, 4 pokoleniya aşağıya, yəni 4 nəsil aşağıya doğru siz bunu ötürə bilərsiniz. Təbii ki, bunun e, yəni diqqət edin, vurğulayıram ki, əgər düzgün şəkildə biznesi qururuqsa, Yəni düzgün çəkisdir. Qurulan biznes bizə çox böyük imkanlar verir. Eee bu biznesi qurmaq üçün nə lazımdır? Soruşan olsa mən yəni öncədən düşünsəz ki nə lazımdır ki bu biznesi qurmağa? Mən isti, e, birinci istəyərdim deyim ki əsas bu biznesi qurmaq üçün istək lazımdır. Yəni siz bu imkanları istəyirsiniz. İlk öncə hər bir insan e, imkanlar istəməlidir. Yəni insan istəməsə necə isteyə bilər? Yəni nə e, məqsəd olmalıdır, arzusu olmalıdır, istəyi olmalıdır. Sonra istə ə, sadəcə istəklə bitmir. Təbii ki, istəyərək çalışmaq lazımdır. Yəni ki, ə, əgər mən çox ə, pullar istəyirəmsə, səhət istəyirəm, mükafat istəyirəm, amma heç nə eləmərisə təbii ki, heç nə də qazanmayacam. Və bunu bilin ki, əgər burada insan gəlir, bu imkanları istəyirsə, bunun üçün çalışmalıdır. Yəni hər bir sahədə olduğu kimi, ə, çox çalışmalı sanki yaxşı da nəticə olsun və professional olmalısan. İşinin professional olmalısan. Və professional də elə-belə yəni Necə deyim sizə? Düşünməyin ki, mən Sadiq xanımam, mən ola bilmərəm. Mən istəyirəm, mən ola bilmərəm. Yox. Burada hər bir kəs özünü özünə güvənən, ambisiyalı insan, həyatında imkanları dəyişmək istəyən insanların hər biri, amma hər biri Burda özünü təsdiqləyə bilər. Sadəcə olaraq əzimli olmaq lazımdır. Çalışqan olmaq lazımdır. Özünə inamlı olmaq lazımdır və gələcəyini dəyişməyə sən e, Allahın izniylə qadir olduğuna inanmalısan ki, yəni sən əgər çalışacaksansa bunu dəyişəcəksən. Yəni bunu istədikdən sonra bu biznesi dəyişmək olar. E, deməli e, Sonra bir şey də de demək istəyirəm, vurğulamaq istəyirəm ki, e, bəzən adətən çox insanlar e, yəni fürs e, sürəndə deyirlər ki, yox mən olmuşdum orada, amma heç nə olmadı, heç nə qazanmadım. O insanların dönüb soruşum ki, siz orada nə énəmisiniz? Yəni siz orada çalışmısız mı? Siz orada əmək qoyumsunuz mu? Siz orada vaxt sərf etmişsizmi? Yəni bu elə-belə olan şey deyil. Yəni heç bir sahədə ə, əgər insan, ə, yəni duboy sahə, hansı sahə olursa olsun, götürün. Əgər insan çalışmırsa nəticə yoxdur. Və professional olmursa nəticə ə, yaxşı deyil. Və biz bu ə, bizə qoşulan hər bir kəsə mən əminliklə deyə bilərəm ki, siz əgər bizə müraciət edirsinizsə və deyirsiz ki, Biz də istəyirik bu imkanları və bizə də bunu öyrədin. Və əmin olun ki, siz bunu istədiyiniz səgədə və bunun üçün çalıştığınız səgədə inşallah ki, siz bunu əldə edirsiniz. Yəni bizim qazandığımız uğurları bəlkə də bizdən də çox siz qazana bilərsiniz. Sizin özünüzün əzmindən, çalışqanlığınızdan asılıdır. Əgər düşünsəz ki, burada e, ki, yerdə işləyən 5 uşaq anası var. 3 uşaq anası var nəbilm uşaqlarla ə, başlayanda bizə müəllimdir hazırlıq deyir uşaqları məktəbə hazırlığı və sərvelax. Yəni bir uşaq qucağında, biri ə, məktəbdə, biri bağçada. Bununla belə biznesi qurub və bu saat 3 həftədən bir çox gözəl şəkildə artan gəlir əldə edir. O zaman düşünün ki, niyə də siz yox? Yəni hər bir kəs desin ki, niyə də mən yox? Niyə də mən yox? Və mən bu sualı üzmə verərək ə, həyatımı, imkanlarımı dəyişmişəm və hər birinizə demək istəyirəm ki, E özünüzə şans verin, özünüzə vaxt verin. E qıraxdan fikirlərə, neqativ sözlərə inanmayın, güvənməyin. Ona görə ki mən onlara güldəsəydim, hər birimizin ətrafında ən yaxınlarımız belə deyir, "A sən boş şeylərlə məşğulsansan, nə edirsən?" Amma biz müəyyən mərtəbəyə çatdıqdan sonra və bu uğurları qazandıqdan sonra hamısı deyir ki, "Halal olsun sənə, mən səndən fəxr edirəm" və s. yəni Çox xanımların yoldaşları dəstək olur. Bir yerdə ailə biznesi qrupları. Yəni burada bu saat günlərində bizim çox e, e, gözəl liderlərimizdən tanış olduq. Yəni canlı tanış değildi mən onlarla. Və e, ailə biznesi qruplar yoldaşı ilə gəlirlər, e, səyahətə yoldaşı ilə gedəcəklər. Yəni burada ailə üçündə çox gözəl imkanlar var. Yəni sadəcə olaraq bunun mahiyyətinə varın, bunu öyrənin, soruşun, maraqlanın. E, Bir e, daxil olun, görün nədir? Sizlikdimi yoxsa yox? Yəni yaxşı pul qazanmaq sizlikdimi yoxsa yox? Yəni onun üçün e, bular istəyirdim Deyim ki, ona görə ki, bəzən o siyyətçilərlə rast gəlirəm və bu videonu iminlə onun üçün çəkmək istədim ki, e, o suallar əgər varsa və sizə bu rast gələndə e, arxayın olum ki, biz də sizin kimi insanlarıq. Biz də adicə evdə nə nə xanım, nə bilim, iş iş, iş güzər xanım, nə bilim müəllim, həkim, tələbə, hər bir e, sosial təbəqədən var insanlarımız. Yəni sosial statuslu insanlarımız var və onlar əgər burada işləyirlərsə, uğur qazanırlarsa, deməli hər kəs qazana bilər. Sadəcə bir az e, o alışılmış fikirlərdən uzaqlaşın. Yəni e, cəhd göstərin, addım atın və e, inanın ki, e, çalışı, çalışdığınız təqdirdə uğur sizin olacaq.